Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Yeni Addım kimi Nazirliyin e-sosial internet portalında özünə məşğulluq proqramı çərçivəsində aktivlərlə təmin edilmiş şəxslər barədə məlumat alt bölməsi yaradılıb. Həmçinin proqram iştirakçıları onların aktivlərlə təminatına dair bütün məlumatların həmin alt sistemə daxil edilməsinə başlanılıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev keçirdiyi mətbuat konfransında məlumat verdi. Nazirlik rəsmisi bildirdi ki, məlumatların bu sistemdə qeyd edilməsində əsas məqsəd fəaliyyət sahələrində şəffaflığın təmin olunması, bu kontekstdə də fəaliyyət və xidmət sektorlarında ictimai açıqlığa, ictimai nəzarətə geniş şərait yaradılmasıdır. Artıq deməli 2019-cu ilin proqramı 4500 nəfər bu proqrama cəlb olunub. Mən qeyd edeyim ki, bu 4500 nəfərin təxminən 50% sosial müdafiə xüsusi ehtiyacı olan şəxslərdir. Bunlar əlilliyi olan şəxslərdir, ünvanlı sosial yardımı alan şəxslərdir, məcburi köçkünlərdir, gənclərdir, şəhid ailələridir. Yəni bu qrup bu proqramın deməli hədəflərini təşkil eləyir və ölkə başçısının da tapşırıqları ondan ibarətdir ki, xüsusilə ünvanlı dövlət sosial yardım alan ailələrin, yəni az təminatlı ailələrin bu proqrama cəlb olunur ki, həmin ailələr özlərinin kiçik təsərrüfatlarını, kiçik belə deyək də mikro bizneslərini yaratmaqla bu az təminatlıq həddindən çıxsınlar. Mən qeyd edim ki, 2019-cu ildə həyata keçirdiyimiz proqramın deməli təxminən 84% regionların payına düşür və bu çərçivədə deməli əsas prioritet istiqamət kənd təsərrüfatıdır, bağçılıqdır. İstehsal xidmət istiqaməti üzrə bizim tədbirlərimiz davam etdirilir. Proqramın icrası işlərindən bəhs edən Anar Əliyev qeyd etdi ki, özünü məşğulluq proqramı işsiz və iş axtaran vətəndaşların dövlətin mal və materiallar formasında aktiv dəstəyi ilə özünü məşğulluğunun və kiçik ailə təsərrüfatlarının yaradılmasının təmin edilməsinə, işsizlikdən kiçik biznesə çıxışının dəstəklənməsinə xidmət edir. Aktivlərlə təmin edilmiş şəxslər barədə məlumat alt bölməsini jurnalistlərə təqdim edən Dövlət Məşğulluq Xidmətinin rəisi Fuad Musayev bildirdi ki, alt bölmədə özünü məşğulluq proqramı iştirakçılarının hər biri ilə bağlı ayrıca kabinetlər yaradılıb. Burada bütün vətəndaşların sözsüz hal-hazırda siyasını görürsünüz və burada vətəndaşların istər ad, familiya, ata adı, inventar nömrəsi və rayon üzrə axtarış etmək imkanları şəraiti yaradılmışdır. Və mən sizə bir neçə nümunə göstərəcəm ki, sistemdən necə istifadə etmək olar. Hal-hazırda qeyd edim ki, sistemdə 200-ə yaxın artıq bu il cəlb edilmiş vətəndaşların məlumatları daxil edilmişdir. Sistem yenidir və ayın sonuna qədər artıq bu say hədəfimiz 1000-1000-ə qədər vətəndaşın məlumatının sistemdə öz əksini tapmasıdır. Qeyd edim ki, ilin əvvəlindən 2000-dən artıq vətəndaşımıza artıq əmlaklar təqdim edilmişdir və biz artıq pilləli şəkildə bu məlumatların hamısını sistemə daxil edəcəyik. Beləliklə, özünü məşğulluq proqramının icrası, proqrama cəlb edilənlər, onların aktivlərlə təminatı barədə bütün məlumatların ictimai açıqlığının təmin edilməsi nəticədə həm proqramın icra vəziyyətinə, həm də iştirakçılara verilmiş aktivlərdən istifadə vəziyyətinə daimi ictimai nəzarətin də təmin edilməsinə şərait yaradacaq.